Hamıya salam dostlar, mən Nicat, kanalıma xoş gəldiniz. Bugün sizlərə yeni bir video ilə qarşınızdayam. Bugün sizlərə bir xəbərim olacaq. Bu sabah 2 adet NG çəkilişi var. Əgər siz də bu çəkilişə qatılmaq istəyirsinizsə, buradakı gördüyünüz 3 qaydaya riayət etməlisiniz. Sabah bugün çəkilişə elə bil ki, ilk 5 nəfər götürüləcək. O ilk 5 nəfərə baxacam, gözünüzün qabanda götürəcəm. Ən tez yazanlara götürüləcək, saatlarına da baxılacaq. Ən tez yazan 5 nəfər götürüləcək və 5 nəfər arasında 2 nəfərə mövcud veriləcək. Və onun üçün də mənim Facebook adresimdən mənə yaza bilərsiniz. Nəsə dostlar, bir də ki, növcü çəkiliş, bir dəqiqə, 2 ədəd 1800. Əgər dostlar imkan olsa, Əkbər qardaşımız imkan olsa, bir ədəd də 5000 növcü olacaq. Amma dəqiq demirəm olacaq, amma 1800 növcü dəqiqdə olacaq o. Amma 5000 növcəni dəqiq bilmirəm, ona görə sonra verməyəndə deməyin ki, belədir, elədir, amma bunu dəqiq bilmirəm. Bəlkə olacaq, indi görəcəyik da. Nəsə dostlar, sağ olun, salamat qalın, kanalıma abunə olmağı unutmayın, videolarıma like etməyi unutmayın. Sağ olun, salamat qalın, sonraki videolarda görüşmək üzrə, bye!